Əhlüsünnə termininin mənası nədir, qardaşlar? Əhlüsünnənin termin olaraq alimlər iki mənada istifadə ediblər. Biri ümumi mənada, biri isə xüsusi mənada istifadə edirlər. Ona görə mütləq alimlərin terminologiyasını bilməmiz lazımdır. Bir alim ola bilsin, bir termini iki müxtəlif mənada istifadə edir. Ona görə onları da bilməmiz lazımdır ki, bu hansı mənada istifadə edilir? Hər bir kəlmənin mənasını anlamamız lazımdır. Əhlüsünnə termini ümumi mənada dedikdə rafizlərin müqabilində istifadə olunur. Yəni, deyir ki, onlar əhlüsünnədir, onlar isə rafizilərdir. Bu şəkildə, yəni necə ki, Şeyxülislamdan da bu barədə məsələn ən çox Minhəc-üs-Sünnədə baxırsan, bu termini daha çox istifadə edir. Və bu şəkildə istifadə edəndə alimlər rafizilərdən olmayan bütün firqələri əhlüsünnə terminin içərisinə salmış olur. Hətta burada əşarilər, məturidilər və digərləri də əhlüsünnə terminin içinə girmiş olur. İkinci mənası isə xüsusi mənədir. O isə əhlüsünnə vəl cəmaat əqidəsində olanlardır. Yəni, bidət firqələrindən olmayan, bidətdən uzaq olan, Quran və sünnəyə sarılan və eytiqadda və sözdə və ədəbdə, əxlaqda, hər bir məsələdə əhlüsünnənin mənhəcində olanlara nə deyilir? Əhlüsünnə deyilir və burada da bütün firqələr, bütün bidət firqələri bu mənadan kənarda qalır. Əhlüsünnə dedikdə bütün bidət firqələri bu mənadan kənarda qalır. Yəni bizim qarşımıza sabah bir məsələn bir alimin əhlüsünnə deyib və orada yəni əşariləri və ya məturidiləri o mənanın içərisində qəsd etdiyini görsək, bu bizi çaşdırmasın. Deməyək ki, kimsə deməsin ki, ha deməli bu alim əşariləri, məturidiləri bidət əhli saymır. Xeyr, onlar bidət əhlidir. Və yaxud xavariciləri bidət əhli saymır. Xavaricilər bidət əhlidir. Lakin, ümumi sünnə mənasını işlətdikdə bu mənanın içərisində daxil olurlar. Lakin, xas əhli sünnə var cəmaat dedikdə, bunlar hamısı əhli sünnənin kənarında, çölündə qalan firqələrdir. Yəni, mütləq alimlərin bu terminologiyalarını bilməmiz lazımdır. Allah təala istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanakallahumma bihamdik. Əşhədü ən la ilahə illə əntə. Əstəğfiruka və ətubu ilayk.